Tibo. Belə anlarda, belə böyük oyunlarda 10 oyuna 10 gol vuran Erling Haaland. Bu gün Manchester City'nin əsas qolu idi və təbii ki, karyerasında Erik'də əsas ağla gələn ad ilk növbədə Kylian Eder Militao'nu qeyd etmək olar. Bizdə son oyunlarda, xüsusən də Celta ilə oyunun ən yaşlarından idi. Təbii ki, ümidlər çoxdur. Oynuyor. Thiago Pitarch. Bournemouth klubunda oynuyor. Dinhuysen yayda. O da olan oyunda Manchester City hesabda geride ola yekunda 2 gol vurdu. Ulan mərkəzi gördü. Pitarch məğlub olan tərəf olur. Nə qədər maraqlı səslənsə də. Mövsüm ərzində bu onun ikinci illikdə isə karyerasında üçüncü məhsuldar ötürməsidir. Topu uzaqlaşdırmaq istəyir. Bəyənilməsə də, amma Ferland Mendy də çox sabit oynuyor. Görüşlərdə rəqibin kimliyindən asılı olmayaraq Ferland Mendy'dən biz Mendy keçilməzdi. O'Reilly ötürmək keçmədi. Pitarch daha səliqəli oynamaq lazım. Pitarch və mərkəzlə oynadı. Thiago Pitarch 18 yaşlı futbolçu topu liqasının bu mərhələsində biz İspan-İngilis duellərini izləməkdəyik. Artıq heyətində Bruno Fernandes Arnold. Növbəti dəfə risklidir və çox yaxın idi. Çox yaxın idi. Bu da az əvvəlki vəziyyətin təkrarı.